Bahtiyar Atacanov. Data Okul Mərkəzi də Visual Effect yasasından gələn video montaj kursu masterimi. Yəni Strong Effect kompaniyası da Visual Effectlər ustası və VR texnologiyaları mütəxəssis sifətə də fəaliyyət yürütməkdədir. Yəni sahədəki müəmmamız adamların hələ sahəni düşünməsdikləri. Öncə sahəni düşünmədilər. Yəni hazır bizə cəmamız bilən astronom VR üçün dasturi təminat işləb çıxarış bilən şoğullanıb durdumuz. Köpçülük hələ bilmiydi. Onun imkaniyyətlərini bilmiydilər. Mən üçün düşünəm, nədir, zəqət şirkətdir, bir nərsə aitçək yoxunda hələ özünə gərək özünü özən bilməyidi, da? Umma, adamların çünüşə qiyin. Adamlara çündür, bərşimiz qiyin boladı. İnkiyyətdə mamma, şunda da bolimaz. Qan, bir proyektini təyərləş üçün bir məlum vaxta etib bulmaydı, nə üçün dəsə proyektini kəttəlikinə qar idi. Bir gündə bitədən kiskinə proyekt bulsam mümkün, ya ki, bu maçsa bir yıl davamında ətəlinədən bulsam mümkün. Şu proyektini kəttəlikinə, abiyomuna qarab, hər xalb oladı. Nə üçün aynən oqduçuluq deyilsiniz? Oqduçu da gəndin şərəfli kəsb. Sonunda animasiya sahasını rozlandırış gərək dedim, qaran. Bizə də universitetlərdə, kollej, məktəb, liçik, hələ yetirdə bu saha örgətlib durganı yox. Valla, nərdəndir örgənişə gərək? İnternetdə alamın desə, məlumatla bardaq gördə. Köp vaxt gedədi. Ana şunun kadrlarını yurtumuza yetişdirib bəriş. Oqduçuluqdan maqsad şu. Oqduçu sifəti də okulçalara. Biz əvvələn var okulçalarını 3 ay, 4 ay vaxtlarını alıb. Bula nədir, biləm alamız dəgən şans bilən, ümit bilən şöyə gəp durdular. Şunun üçünəm, bulan vaxtına razı qılış dəgən nərsəyəm baxın. Şunun üçünəm, maksimalli mən özümdə bağ və özümdə yox bilimləni bollara bərişə xərəkət qalaman. Soha bu, gələcəkdə soxası özüda. O dinə də dəsturçılıqdan amaçsaq, bundan neçə yıldır aldım dəsturçılıq proqramistəni kəmədə, bizə də, bilməsədə də, bunlara işəm yox idi. Kim bilər, ay, bizə də ona iş yox, qədər örgənmə gəlləb oldu, ləkin şu vaxtdan örgən gəlləb oldu. Bundan neçədir yıl aldım. Hazır qaran dəsturçılara nə deyən iş köp, iş qaynabiyyatıbdır, ləkin mütəxəssislə az. Bizəni saxamış odam, bizəni saxayında hazır razıdan yatır bir de. Hazır örgənik qağalla, hazır üç saxada diklənik qağalla. Neçədir yıl ki, ucu yakın gələcəkdə, ucu 2-3 yılın içində də voliman. Ucu adamla investisiya girib başında, çeytil kampaniyalar girib gələdi birə. Ona şu vaxta bu saxanı ətib bilədən adamlara tələb şunun güçlü boladı. İna bu vaxta mütəxəssisə gərək boladı. Bizə hazırda öz cəmamız bilənəm. Okutdurgan okulçularımızla üç nərsəyə təyərləb tutmuş. Gələcəki şey parlaq. Gələcəkini kəsibə, meta aləm hazır gərək gəldi. Facebook özün adını meta özgərtədi. Virtual aləm, NFT-lə. Bula həmməsi ucu gələcək işi əldimizdə dördü da. Bizə xalimiz mi, xalamimiz mi, dünya şana qarab bar yatır. Bizə yaqadı mı, yaq. Şuna təyər buluşumuz gərək. O özgərgən vaxtında, hav, nərə çüş qaldım mən, hav, bot dörtdü dəməsikimiz gərəkdən. Özlərimizəm, iyi yaş əvladlam, şuna təyərləb barışımız gərək. Nə özgərgən vaxtdan ləbbəydəb cavab bərk bilişimiz üçün.